Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Vay, 2 dənə partiyan gəldi bura. Nədirsə? Partiyada da gəlir. Aqat! Gördün nətər edirlər burad bunu. Gəlin arxamca, getdik nə bilim, nəsə eləməyə. Qaçaq elə belə. Parkur. Gör məndə nə var millət. O survival. Survivor. Ə bu baş, ne kəsilmir bu insan? Aha, qayt, üstümə qaçılar. Sən qoş, nə ona? Amma kişitim haver. Of, of, nə soğuk. Partlayacaq, partlayacaq. Nə baş verir, hər yer qızardı, hə, nəysə. Gəlin, getdik. Amma qıtacı təpik vuranda uçmurlar, heyf. Niyə? Amıq. Niyə? Abilə! Normal şey. Çünki şey qutardıq ki, event qutardı. Ha da, yəni də mən sadə demişdim, event qutarana qədərdir. Mən də bilirəm indi və qutarana, amma heyf zəyət... Tak. Güclü təpiklər bu. Bratva, yenə başlayasız mən pazlamağa ki... Qovik qaçdı, qovik qaçdı, gəlin yanıma. Pazlayacaqdım, amma oca çatdım, sizə takışı vecmədik. Babaş nə qarır, babaş oradasan? Bunu bilər, bu dəcə mənə tüksün məsələ. Sənsən vurar, mən də elə biləm, mənim səkiyim, ya belə güclüdür. Hə, öyləndən sonra... Sən demə vuran sənsənmiş. Başlarını kəsən. Nənən, bir qalan sıxaqdır səndə, mən də baş kəsəm. Korek maçeti. Ma verdi onu. Ağıllı sənsən, git düzəlt də, çertiyorun götürmüşük. Bu, hə, odur. Düzəldirəm. Çitir silahı. Bizə deyərsən, harada düzəltmək lazımdır. Buna bax, babaş. Ha, indi gəldim. Neyiz? Dək, sarı maddi. Sənsən, bu arxan. Gəl, getdik. Bizə çoxdan da oynamıram, mənim də yadımdan çıxıram. Öldə s***a! Mən siz niyə getdiniz? Nəm getdik daha? Murtdaşmıram, mən gəlmişəm, çatmışam da. Mən siz falan getməyibsiniz. Find the most loot. Sən biz siz getdin, sən hara çay qaçdın yenə? Qabaqda. Burad, mən sizdən daha sürətli parkur edirəm də, mən yazıq canına qarım. Sürətli parkur yox, deməmiş gedirsən, ay tupoy, deməmiş gedirsən, burad. Deyif getdə, denə ki, gedirəm və gələkdə dalanır. Deyirəm də, burad. Gəl, arxamdır, mən yavaş gedirəm bu xüsusda. Baba, sən hara getdən, septim bu xüsusda. Rəftədə, bu, ya, zombilən. Kim musiq oxuyurdu? Kimsə nəsə dedir, Jeff kimdə ola? Azan oxuyur kimsə, nə isə. Hə, isə ondan. Bu, sarı nöqtəyə gibi bizindir. Amma ki, mən körpüdəm. Millət, saraya gedirik indi. Saraya gedirik. Deyir, find a private spot dedi. Hə, də danışmaq üçün. Oğraş deyə gəlsin yenə, okey. Sürüşə bilirəm, necə sürüşə? Aa, Jeff-lə danışmalıydıq, burada Jeff-in evi vardı yaxında. Amma ki, belə şey bacarırsınız. Gözün qov gəyə, mən Jeff-lə danışıram. Bunu gördünüz? Yox. Yox, görmədik. Amma nəticə bomba bir şeydir, inanıram. Biz sənə güvənirik, brad. Yenə mənə demədən getdin, o bilə söpdüm, sənə tura da bu son. Allah, dedim da, dedim, mən gedirəm Jeff-lə danışmağa. Mən yıxıldım, öldüm. Öl, cəhənnəm öl. Öl elə. Amma 25 saniyə gəl, mən sağalım birinizdə, olar. Mən sağalmıram, sağalmıram. 20 saniyə! Mark, gəlirəm, mən gəlirəm, prosta oyunun necə pox olduğunu görsən, yerə düşüb ölmək, yəni... Niyə, brad, niyə bir oyunda belə bir şey var? Amma, yes. Niyə olmasın, brad? 8 saniyə, 7 saniyə, 6, 5, 4, 3, 2, Baxırız, da baxırız. Oooo, da. Oooo, ney? Yiller, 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 yiller. Mən də belə şey eləyə biləm. Birini öldürün cəmdəyini saxlayın. Ya, mən yandırdın, su. O. Məni yandırdın, bilət. Allah, nə bilim, mu adətimdir səni yandırmaq. On beş, absolut.
Gene geçe sergali doğruyorum hırda. Ben çok tez yoruluram. Cafar kimdir? Ama Cafar'la danışaq gel. Gelin söhbətləşəyin nidalarla. Söhbətləşəyinlə skip eləyəcək. Gəlin. Kimdə axırıncı şey babaş bunu vur. Harda Cafar'la? Cafar'la danışaq elə bəs skip. Danışaq da Allah Cafar. Başlayan kimi söhbətləşəyin. Çaşdı işte. Aa, deyir rəisinə işləmirəm. Skip eləyin nə olar. Elə deyik. Gö. Obrin nidalarla. Güya sujet xəttini dərindən şey eləyirik. Güya mən sujet keçəcəydim də, hə? Ha, güya sujet tək oynamaq istəyirdim. Sən zə keçmək istəyirsən? Əgər getsin. Hansı tərəfə getdi, niyə getdi, nə üçün getdi? Dedim də, prosto, ay kişi, mən xəritədə açın, baxın, itə tök missiyalar var, əlavə, götürə-götürə gedirik. O, achievement verdi. Mən prosto səbəşin dalınca gedirəm. Valla, köpün altında durmalıyam. Öləcəyik! Mən öldüm. Arxandayım, qaldır, arxandayım, qaldır, arxandayım, qaldır, arxandayım, qaldır. Sən niyə tər öldün? Aha. Sən də ancaq düşdüm yerə. Aaa, kömək eləyəm. Şöv körpünün altına, aha düşdük. Sən niyə ölmədin, mən öldüm? Partlayacaq üstümə! Ala, mən də yıxıldım, ala. Gördüm, yıxıldın. Zombilərə bax, partiy eləyirlər burada. O, şeylə, amıq, şeylə, Molotov. Ana zombilərin içindən keçəcəm, anı. Molotov! Molotov time, Molotov tullar. Suyun içində elə. O bilə, yanır, hə. Amma bu, həyat deyil, oyundur. Yadından çıxıbsa. İnansam, Molotov həyatda da yanar. O potensial gözləyəm. Aslında, hə, yana bilərik. Milyat, məndə bir sizinə bax. Bülə! Mənə baxın, zombilərin içindən keçirəm, heç nələmirəm, ay, heç nələmirəm. Hədə, şey var da sənə, kamuflaj. Yep. Prozda bayaqda göstərmək istəyirdim, baxmırdız. Sən onu keçən videolarda göstərmişsən, ne burad? Drop var, getmək istəyiz. Hara gedək? Drop. Amma, misiyamızı keçək. A, drop çox uzaqdadır, düz deyirsən. Soxarı yuxarı getdin, ha. Gəlin, beylər, gəlin. Zomblərlə davar qırıqındayam, zırışmadır da, res qıbdını basıb uçuram bura, nə zor, hə? Biz kimədən gelirik? Su qalıq edirik bir dəqiqə. Uyvəm, niyə qaraldı hər yer? Zəng danışır da indi, nə bilim, ona görə. Peysən şişir ona görə. Qan getmir, göz qaralır. Amma bu işi deyim, belə çıtakorunu qəşə görsənir ev bura. Yoxsa səçin mənə fikirləşirəm. O yekə, o bir dənə bina var, ey belə, Sovet binasına oxşar. Ona bax. Nə danışır, brad? Deyir ki, rais qızı istəyirsə, get qızı gətir. Bu da deyir ki... Ayıb deyir, bax, çəşdə işləyə yəni deyir. Qızı hələ mən, mənim qızı əlimdə imənmiş, o qıza işkimə vermirəm. O step sister mənimdir, brad. Yaxşı mənimdir dedin də, yaqın ki, hə, yaxsa. Yox, əlbəttə. Deyirəm də, o step sister mənimdir, şəx. Bir dəqiqə, burdan səhəb gəndi, siz sport eləyəmədin mən, yəni. Gəlin arxamıza. Gəlin, gəlin, gedirik. Millət, deməli sizə izah eləyirəm bizim bu marşrutu. Yəni, hara gedirik, niyə gedirik. Biz əsas missiyalara eləyirik, amma paralel olaraq köməkçi missiyalar verilib bizə itə tök. Side quest, amma, side quest. Side quest, hə, bax. Yuxarda qutu var, biləsiz, hə. Hə, heç nə, side questləri keçirik arada da. Mən niyə tullanamıram, hə? Yuxarda qutu var, açmırsınız. Gəlləm, gəldim açmağa. Bələ, yıxıldım. Ah, birini qırdım. Necə qəşə işləyir üstünə, çıq, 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 çıq. Şo. Vozduq, o qəşə blade. Burada bir dənəsi. Aa, mən finish eləyə bilərəm, zombiləri. Finishim? Hə. Aa, oy, bülə nə qoydum? O mən idim, o mən idim eləyən. Qoy, biraz sevindim də. Ola, ola, yemə, yemə, yemə. Sən yemə dedin, o da sırazı, hə, brot, bağışda.
Ama sen biliyorsun ne burada şey var. Var ne tuttu yediler ya. Tak gel evet. Siz gelin gittik. Patlayacak patlayacak. Gel Burak gel patlatma patlatma. Gördüm Burak gördüm. Tak buralarda ne var böyle? Karusel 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 karusel. Karusel. Cefra lan. Pesot snitsa var bir de ne bileyim lan. Oo kamp dramak gel git oynayak. Daha şey arkanda arkanda. Atmıçka amat atmıçka amak atmıçka gel at. Sen sanmırsan? Yok ben atmıçkam yoktu. Bazar mı adam? At sen. Ne yapıyor orada? Karusel, Sabiş! Bunu siz görmediniz burada çerçoğu. Hani çerçoğu? Burada bak burada. Hadi olsun ama. Ah çeye bak, ah tahtaya bak. Hadi gördüm de ha ne var gendi çoğu. Poison pen. Ooo, guides ne kluç kofi. Bir dakika sizin tarih yukarı çıktınız. Bir tarih çıktık da ne tarzı. Avururam təsirram bir baş şərraf yoxsun. Üstündə vəhşisiz ey vəhşi. Yəni bizə bu tərəfə deyib gözlə bu tərəfə də gedirik. Ay bilet. Arada drop da var gedib drop da götürək. Çımadan tapdım amma çımadan içindən də izolent. Gəlin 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 siz. Boş boş dropa dayanmayın. Ey boş boş luta. Sen şara koydun yere girdi ya. Haa. Okey bak bir deyim deyim ha canım sana. Ay bile gelet elədim yetemir elədim onu. Gun var çərdə. Un? Gun gun adam. Allah adam sen var sen. Silahlı. Sen tər çər girdin. Ah polis rifle. Götürdüm, öpürəm. Amma sən necə girdin sən? Burada deşik var imiş. Ala burada adamlar var, düşmənlər. Silahlı. Düşman! Axır ki yerə düşməyimi zəiflədəcə bir şey tapdım. Və həmən də yoxladım. Söylə bu. Köməliyin. Burad, nə köməli? Başa çıməm, nə baş verir? Burada bir qaqaşla dalaşıram. Harada? Dayan, bir yerdə dur, al ayaq şeşinə. Öldürdüm özüm kritik udarının. Oy, bilet, nə qardım mən? 184, 184, 55. Görəkdir daha bunu. İçəri hardan girdiniz? Millət, kim tüfəng istəyir? Tüfəng verim. Pulimiot. Oy. Rifle, oy. Rifle. Olar, possible da. Bir de challenge girdiniz mi de? Kırşadan düştük. Fazla. Şayze. Hep çıkmadın, kırşaya ince çıktınız. Buna da, bu özünü, buna bak bu özünü, bu xiyara bak özünü ne taşıyır? Dəqiqədə bir siz craft edirsiniz, yamur. Şu. Achievement. Bu nədir verdim ha? Achievement, özün demədin indi dilinlə. Yo, yo, silahı deyirəm. Ala yerdə drop var, dropları niyə götürmüşsünüz? Burada droplar da var imiş. Bu hekayə silah, aa bu nədir bu silah bir dəfə gedir. Hani droplar deyirsən drop? Millət kırşıya çıxmalıyıq, burdan ətər çıxmışıq. Burdan yol var da bir belə gedirik, açılıbdır. Night's coming deyir bəylər. Gözlə, gözlə. Qaydırıq, ən yaxın safe... Lutu yığmadan gedən mərəm. Lutu yığ, ən yaxın safe house-a gedək. Valla, mənim üçün bundan belə... Ay, dying winter full. Hehehehe. Mən nightlardan qorxmuram artıq. Hə? Onlar sən görürük, xəbərin var. Yo, nightda görmürlər. Görürlər. Onlar... Qarana qədər görmürlər. Yoxlamışam, onlarla da yoxlamışam. Sö, gəlim dalınıza. Mən getdim, mən getdim çəyə evə. Ha, başlayasam.
Fərqi yoxdur. Bir dənəsinə gedirəm burada ən yaxında olan. Ən yaxında biri gördüm ben. Şey kimi gəldi. Ala, biz bunların içini açma, qapılarını açmaq olurmuş. Mən də bayaqdan yarım saatdir eşələnirəm burada. Bağışlayın məni, mən indi gəldim. Hə, nə baş veriyor? Baş gəldim də. Zinc powerın birini götürdüm, powderın. Bağışlayın, mən acıydım yemək. Nöş, da. Ha, bu meçtdən necə düzəldirdi, yardan düzəldirdi, yenə yadımdan çıxdı. Bir dəqiqə, siz nə qədər uzaqdasınız? Biz bayaqki yerə qayıtdıq. Bunu vurum gəlim də nə olur? Yox da söhbət. Niyə? Çünki mi istəyir? Bir dəqiqə. Necə düzəldirdi şeylər yadımdan çıxdı. Sözünk powderı cə aldıq. Bayaqki yerə deyəndə o ambarı deyirsiz. Aha. Baba, sən o binanın qırağına, qırağında yeri var, ora girməyə çalışdasan. Hansı binadan? Ha, bir də işarə qoyun. Mənə şok vurdu. Kim vurdu? Mənə bir şokerlə vurdu kimsə. Sən sol. Hanı drop? Çatdım işə. Ha, vəsio. Göz axırıncı mənlik deyəcəkdim, o da öldürdün sən ta. Çox ləngisən, brat, nə varım? Arxanda zombilər gəlir. Ay, bilə! Ay, yedilə, aaa! Brat, səni xilas eləyəmirdim. Təcavüz elədilər, ey məni! Baba, şarda səncə qaldır. Medkit də işlətdim getmədi. Amaaaq! Qaldır! Haradasınız? Tez gəl! Uy, və dəşik. Onu, ay, bilə, yenə mi açıqım gedəcək? Babaş çatan deyil, yox, mən özümü öldürəm. Öldürmə, heç olmasa sən öldürəm. Babara girmək lazımdır, burada giriş yoxdur. Hara, hara. Yuxarıda. Ha, gör, mən haradayım. Ambara yanına vay da giriş be ya. Ambarın yanına ətrafına kruq vurmuşam. Yuxarıdan düşmək lazımdır bura. Bu da giriş deyil bu. Gəl bura, gəl amma. Burada tapdım. Ha, uşaq, bu da giriş də burada. Hala ora yox. Bəqə, mən bayaq intəri gəldim ora. Deyəsəm tapdım, gözünü görüm bu nədir. Hala yox, kofeymiş. A, burada milyon dənə yol var, yuxarı çıxmaq üçün. Söylesem işte, sen yandayım. Nasıl aşağı düştün hoca? Ne aşağı tatlı düştüm? Ben yollar atıram ki burada. Uf, ne kadar loot var burada. Düzdür, vozduqdur, loot değil ama yine de. O, marga. Daşdan yumuşak her şey lazım olabilir. Zofe, kabe falan. Loot düğün, brat ana, loot düğün. Ne yol amık burada? Gaz var da burada. Oh, İki dənə özdə. Oh, oh. Alkoqol. Burada zombilər olacaq, Mak. Sigaret. Özü silahlı zombi. Fanar qoy. Ala qun. Ala qun. Qum dedin saxlayır yoxsa nə? Əfsə öldü. Of, təpik vurdum, gördün? Mədəd bir şey deyəcəm sizə. Ha. Brat, ha. Yadımdan çıxdı. Gözlə yenə istəyəcək. Silahlı zombi nədir qədər? Hala zombilərdə silahlar da var da, bilmirdin. What the fuck? Yox, götürdüm turbent yenəni. Gəl bunu öldürdü axıra kimi. Öldürdüm elə. Mak, divarda medkit qaba var, ondan qaz götür. Nə? Hə, divarda loot var, götür heç nə onu. Babaş, sən də bura gəl, çoxlu loot var burada. Var da loot nə tam? İki dənə sandıq var burada. Hala divarlara bax, divarlar. Divarda ağ kutu var ya, balaca. A, şey deyim sənə, o medkit falan, marda. Onlardan ucu götürmüşəm. Bir qəbək yuxarıda nəsə var, qoy yuxarı çıxım. Yuxarıdan gəlmişəm, nə elə məndə? Yox, elə yuxarı yox, bura. Milad, siz haradasınız ki? Mən sizi görmürəm axı. Biz o binanın içində amma qıraqdayıq. Elə bir gizlin yer var orada, oradayıq. Bəlkə o biri tərəfində qıraqlar var. Hala, vəsio, keçdi bu misiyanı, boş verin. Vəsio, vəsio. Zahidlə danışmağa getməliyik, o da ki... Hədi, öl.
What is the crackler hamın? Partta! Partta bla! Öpürəm! Bilsəm yerən gidim, düymələri səhv saldım hoppanmaq düyməsini. Ama probeli nəyinə səhv salmaq olar? Ama probeli yox, W düyməsini səhv saldım. Gəlin arxamca, Zahid'in yanına gedək. Bizə xal versin Zahid. Mən nəymişəm? Zahid bizə xal versin, gəlin. Zahid, Zahid. Allah Allah. Abi. Tema, bak düz kamuflajım geldi geldi. Buradan arası. Allah Allah. Davay brat, azadsan. Maska da takıp. Ay qəşəng, hə alasan maska takmısan. Ətrafında zombilər fırlanır, maska tax. Sağlamlığına fikir ver, yaxşı? Öldürməyəm yox. Naqradam ver. Öpürəm. Sən də ver. Xal verdim prosta. 750 puan verir. Babaş, bir dənə orada Zahidin yanında B, şeyi burada B vuraq. Zahid burdakı da qaqaşdı, hə? Hə, tapdım. Vur ora. Gəl. Mag, beni vur. Mag. Dem hier. Pul ver ha. Valla diz çöktü ya bir kanisterin qabağında. Associates, ay sol, ancaq. Okidoki. Babaş. Can. Ne versen bize? Ne verdin bize? Çok sağ ol verdi. Çok sağ ol. Şu öyle bu. Ayo, çertoj verdi raket. 5000 verdi ola diyorsan. Ne raket ha? Aa raket çertoj verdi. Gelin götürün xiyar idini. Harda? Çertoj verdi. Bunu üstüne, bunu üstüne. Bunu üstüne. Aa verdi. Zayt player. Said Said'in raketi. Ben pilot turun sarı hava. Kim beni alır? Said'in raketi çeksem. En gülmeli sod ki natural medkidi mag düzeldemir. Niye? Çünkü biz de çertiyoruz yeterinde mag koşulmamış hele. Zeyi. Çertiyoruzdan değil ki şeyle de skillden değildi. Çertiyoruz diyor. Allah təsadüfən çirçör tapmışdım. Sən demə çirçör əfsanəvi çirçördür. Yəni çox gizli yerdə idi. Təsadüfə tapmışam onu mən. Amma friendly fire niyə yoxdur bu oyunda? Yaxşı ki yox. Mag, mag, mag. Dən dəyən sənə şey verəcəm. Amma canım polundu, sorry. Ya bu oyunda ən maraqlı şey molotovdur. Mən sizə onu deyim. Bura gəldik nə qar elədi? Yəni bacarsız molotov düzəldim. Yuxarıda. Ya ona bığını basmaq olmur ha. Bunu bas, bunu bas. Bir dənə elin daha. Belədik daha. Yep, thank you. Mən də verim də ona. Aa, bir dənə mədəm ki. Verərsən. Detal ver. Aa. Bələr. Oyundan çıxan kimi hamı dağışacaq, söhbətləşə biləcəyik. Əl, probel. Jade'dir ha. Probel eləmə, Jade'dir. Yaldıqlı. Jade. Görəsən bu hardan vaxt tapır makyaja? Bu makyaj üzündəki. Mən deyə bilirəm gözünə vurublar göyərir. Hala. Amma bir şey deyim, apokalips üçün yaxşı qalıb ha qız. Onu deyirim de, ben makyaj için aradan vaxt tapın. Tak, deyirim. Ara, neyi oldu sen burada? Mertəbəni itirmişik, nəsə eləməliyik. Gəlin bura. Breken'i yoxla deyir, Breken. Gedi Breken yanına.
Gəlin bura, bırakın buradadır. 100% zombi falan nəsə olub, nəsə pox yiyib, gəl. 10 minit. Bunca minit, 10 minit. Çok da maddi. Dattı bayo. Orak düşmez. Ay bile gözde sigaret alma. Ana sigaret. Babaş gel. 9 sigaretim var, satın gəlirəm. Sat, geldim. Valla C'ni bassan avtomatik. Valla çarşı kullanmışam, eləmə. Aha! Bu kimdir? Bu niye boş televizora bakır? Kaç diyorsan? Murat, apokalipsis de işte verimliler. Kaç hazırdı diyorsan? Derem daha hazırdı kaç. Alana baş ver ki, nasıl... Bunun adı indi Bracken, yoksa Bertzandı. Fucking business cards. I was hoping to drum up some more students. Maybe get enough so I can save up and buy a house. Millet, Bertz'a skip edeyin. Yok. Allah yok ama maraqlıdır. Nəsə pox baş verib. Ve bunun günahıdır. 3. Bu niye başını pampers bağlayıb? Apokalipsis bratan. Elde olan budur. İndi baş açmam. Apokalipsis olanda başına pampers bağlamalısan. Elinde olan budur. Hah, geldik, düzeldik. Ha, ne oldu? İnanırsınız, bak biz hamıyla danışanda aslında bir tane danışırda düz değil. Ama 3 görsənirik oyunda. Belki de bizim oyuncumuzun özü de şizofrendi. Özünün 3 tane, 2 tane alavi dostunu görür de özünün bir de. Ama insanlar bir tane görür. Aslında that makes sense. Aslında bir insanlık ama öz özümüzü dostunu görür. Kırşıya çıxır ki. Aa ben yıkıldım gel kömeğe. Aa C'de bakın bir tane bura bakın. Allah deyip kırşıya çıxır. Ben olduğum yere gelin bura gelin bura gelin bura. Sön sön bu bizi. Plakatı görsen. C'de MMA'dı. MMA açtın sablı. Gəlin kırşı. Boksör imiş Zeyd. Gündən günə bəcərləşir o. Gəlin görün bura. O qaçdı, Zeyd'i sevməyən bir mənəm ya. Bu kimdir? Ha, bu da Zeyd'in qardaşı. Zeyd'in qardaşı? Yaxçı oğlan deyəsəm. Kol etib dincəlir. Can I trust you? Tabii ki. Kola değil o. Kola içi piyan olur öz alamında. Bu şey yıkılacak anne. Hala deyir gece vaxtı ora git. Mənə problem değil. Ha bu yıkılacak indi. Bu yıkılmasa özümüzü təliyə bilirik görəsən. İndi fikir verir ki, bunun koftasındaki şeye bakın. Babaş, ağzını xeyrat. Banya tuturuq, banya tuturuq. Mən deyirəm gəlin bıraxaq. Xeyara bak, deyir mənim tutdun deyə gerek oradakı yuvanı dağıdıq. Gecə, gecə quşlarının. Bir dakika, bu kola ilə niyə belə piyano oldu? Axı o pivə deyir, kola yoxşuyur. Demek öyle pivet daha. De, bu da senin kimi kolayla piyano olur. Mem, kolayla. sen kolayla piyano olun ancak. Kimdir? Ben derim. Pox yürsen, sen de ne istememişik. Ay ne de trigger oldun, eh ya. Ben yazık sanmarda trigger oldum. Burad doğruyu diyen adam trigger olurdu. Asla diyen de trigger olurum. Ağacını battı, kibəsə. Ne ağacını battı? Bu da patlatanca ne olar, gəl bunu atalım. Sesim versə atarım bu dəqiqə. Zeyd'in əvəzinə bunu verək, Zeyd'i özümüzə saxlayaq. Bir dəqiqə, bizim oyuncumuzun adı nədir? Yadımdan çıxdı. Valla save zonda təpik vurmaq olmur. Ağarsın, ey. Valla yuxarı çıxmalıyam gözdə. Bizim oyuncunun adı nədir? Zeyd.
Jade patxod eləmək istəyirəm. Ağlımda Jade'dan başqa heç nə yoxdur da. Telefon tutmuşam əlimdə, amma üzə qıraqdı. Siz danışmışsınız. Ah, Crane. Siz danışmışsınız da telefon. Alo. Voy. Siz danışırsınız. Telefonla danışıram, gözləyin. Aslında telefonla danışırsınız. Aha. Məndə danışmadığınızı göstər, ona görə. Hə, deməli 100% göstərir şizofren. 100%. You assholes take the fucking cake, you know that? You and your fucking file. I'll locate the file for you, but I'm gonna take a good long look at it before I decide what to do about it. Deyər eləyəcəm sizin dediyinizi, amma istədiyin kimi eləyəcəm, gözləyim də nə? Dayan, bizə nə tapşırıqdı verib, hər yer toçuq oldu. Deyər gəl məndən bir yerə girək. Görüm, yuxarı çıxanda nə olur? Ala, deyər, meet with Jade in box car. Maşında görürüz Jade'i. Ohoho! Babak görsənir. Dayaqda nə deyirəm mən? Deyər, gəl bir yerə səhə aparacam, deyər, gecə vaxtı. Aha, daq, tərsin olmamalıdır. Bəlli! Akıl kalipsiz prat. Amak bir sene var gözde. Bir ikinci sadece şey söhbəti var. Adına deyirlər ona. Deyəsən biz de Ceyda dedi ki. B vuru. B. Millet biraz var. Ceyda dedi ki gel gel. Vaksin tapa. Ceyda dedi ki bir de gece vakti gel vaksin tapa. Biz də dedik ki, işdə, əgər alınmasa vaksin, mən sənə bir şey deyəcəm, bir sirrimi deyəcəm. Deyəsən, Ceydə deyəcəyik söhbə. Yəni, bizim əslində skolumuzu. Deyəcəyik ki, onu verməliyik. Deyəsən, yəni bu da o demək ki, Ceyddən xoşumuz gəlir. Oyuncumuzun da. Dəyəcə bizim yox, oyuncumuz. Dəyəcə bizim yox, ha. Səni. Amma mənim xoşum gəlmir aslında, prosto akukalipsiz dünyada başqa bir qız yoxdur deyən ətrafda. Məcburiyyətdə. Mən şəxsən əzizim. Siz nətər adamlarsınız, gəl görmə, gəlin, gəlin. Hara gələk? Jade'in arxasıca. Haa, valla. Ala, dünyanın o bir başındadır ki, Jade. Getdik. Gidə, amma Jade'i tapmalıyıq. Competition eləyək, qəbul eləyin. Sənə onun üçün çox yorulmur. Fikir ver, ucu qabaqdasan sən. Xəsə eyni başlamışdır. Bir dəqiqə işarə olan yerə getməliyə elə xəritədə yəqin. Aha. Palaşa bax. Neysen Murat? En qabaqda başda. Aha. Mən düz yerə mi qaçıram? Hiç bilmirəm. Yox, heç birimiz bilmirik. Qabaq, mənim ucu keçiklər çox su ikisi də deyir ki, en qabaqda bu boşdur. Murat, Z-də olan şey, yanıqlıq bile. Ultra sürət qoşulur. Deyəsən, heç birim satanmayacaq. Mən çatdım. Ha, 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 ha. Mən ikinciyəm. 360 nədir verdi mənə? Ya, sənin üçün heç yorulmur. Bu niçəsində idi mənəcə. Yorulur, Burak. Niyə yorulmur ki? Burak, sənin üçün... Allah, bunun üçün də deyir, görüşək Ceydlə. Gə, görək. Tak, yavaş, yavaş. Ulan, nə varsa? Məsəbləşmə, məsəbləşmə. Deyir, bunu görməlisən. Ha, təzə zombi, təzə zombi. Bir
Hala deyir orada girey, məktəbdə nəsə var. Məktəbdə sizsən, gidək. Antizin. Uşaqlar siz də yəqin eyni nöqtəyə baxarsınız da. Yox. Mən şahsən space bas basamışam. Onlar mən military rifle-mı çıxardım. Murat, ay tankın yaxşı yoxdur bizdə. Bildas var onu? Məndə. Başarız. Ultra grafikada vəbşi qəşək görsən, Rora. Ayda hamısında da silah var. Oo, nə qədər silah olacaq. Şeydə bax ya. Ay, nə qədər achievement gəldi. Jet də tötəşinə priklüçən axtarır. Gözəl tötəşinə priklüçən axtarır. Balam nə qayırırsa. Okey, septim, düzgün deyək. Heç görmürlər ha orada onlar, heç. Dış. Ay, lom, ay mal. Paltem, nigger paltiləmə! Yox. Şey. Getdi küc oradakılar qırıb. Ha da, uy da nə zor olar. Ala nə var ki bundan qırmağa, elə də danışırsın. Burad, bağışda da sən önce öldün elə, sağ biz. Boğazını güllə girib, nətər ölməsin. Görsün, pul var, üstündə pul var, yox. Find an entrance into the school. Ala bir dənə entrance var, o da birbaşa. Tapdım entry. Zərf edirəm, tapmadım. Bir de biz buradan gəlmişik, burada gəlmişik biz. Ha, mən bunun üstündən keçib gəlmişdim sizin yanınıza, görürsünüz. Bura gəlmişik axı, mən buradaydım, yadımdadır. Hara? Ay, vox, çoxdan. Çoxdan edəndir, bu eyni ilərdir. Yox, adamlardır onlar evin içində. Aa, polis maşını var. Gəlin görüm, kim silah istəyir? Ben. Kim istəmir? Mən də itə töktü silah. Aha, birini qırdım lockpickin, nə qəşək. Zibi qabları eşəlgənlər... Bu əsas misiyalardan delə bu. Aha, burada qəssab bıçağı var. Nə qəşək belə, qəssab bıçağı var. Mən nəsə qanman götürdüm. Nə qan? Hə, gəlin gələ giriş tapaq. Rusty shotgun, hə. Okey. Tapdım özə giriş. Lol, tapdım. Millət, məndə bir dənə artıq tapanca var, kim istəyir? Babaşa ver. Yox, varmı tapan? Adi tapanca. Sonra verərsən, gözlə indi əsas şeyə baxdıraq. Ama ben giriş tapdım. Özür loot zor tapıram. Siz haradasınız? Ben ne kadar loot tapdım burada? Harada? Harada? Ben olduğum yere gəlin. Ala biz bayaq olduq da burada. Bu elə də danışırıq ki. Tak, ora nətər çıxdın? Mən öcə çıxdım. Bülə! Tüpürəm var! Mən öcə çıxdım. Necə çıxdım sana? Mən də çıxdım. Dəmirərə dırmaşaraq. Uydu! O videoda var idi. O tüpürən odur. Vox sizə dəmirlər amı. Öldürdünüz mü tüpürəni? Yox. Millet fazla yiyor. Deyirəm necə çıxırsınız bura? Allah, dəmirlər var, oradan yapışdım çıxdım. Siz başqa yerə geçsiniz, səhv yerə geçsiniz. Ha yox, biz geçsiniz. Ola zombi. Desənur, zombi. Zombi apokalipsisi zombi olarmış. O bilə, təsərsən zombi. Xəbərə bax. Ay, bilək. Fəran yoxdur day. Ay, dur çıxdınız bilet. Oca səbirləşirəm. Ay, brat. Bax, orada dəmir var. Dəmir uca çıxan. Dəmir.
axır ki, elə dəmirə çıxmağa çalışıram da. Dəmirə çıxmırdı suqa. Ah, qapı açıldı, gəlin. Qapanı, gəl. Kimdə o güllələr deyəsən çoxdur? Hala mən idim, o da uzaqdan partiyan gəlir, dən ağarım. Lütfen. Yuxarıdan, uzaqdan partiyan gəlir, onu da keçən dəfə o səhv eləmişəm. Abi, buradan girək içəri, buradan girək içəri. Buradan girək, lütfümüzü götürək sonra. Açın. Açdım. Gəlin. Açmaq yox, hamımız burada olmalıyıq, kaç istəyəm deyəsən. Gəlin. Gəlin. Sən, septimdir, septim, gəl bura, septim. Gözlüyün, tirtir. Hamınız gəlin. Çörtöz yok tamı, kaktarmışam ben her yeri, gəlin. Gəlməsin, zombiler gəlsək indi, zombiler gəlsək. Su axır ki, böyle. Girirdiler, hiç tarafa var. Girmişdir. Meytəb? Meytəbə gəl, qayıtdıq. Neçə il sonra? 5 il sonra. Okey, Jaden, minsay. Abi, oyun özü yazdırır, mən yazmıram. Oyun da yazdıran. Mən dön... Okey, Jaden, minsay. Ama doğrudan da asıl mənada back to school. Yani belə zarafatlarından ancaq back to school. Valla. Bu skulda sən qaqam qan edirdi skulda. Aa, oğlanlarla. Aa, gəlin. Gəlin, gəlin. Açdım. Aa, bizim sinif. O bilə. Ama sizin sinif nə qəşəyim? Bizim sinifdə heç parta yox idi. Bizim var. Ay, yaxşı da. Parta yox idi bu bizim sinifdə. Gör, bundan bir sinifdə oxuyan mən deyildim. Parta yox idi. Mırtlaşdım dədir. Özə parta deyirsən parta var idi. Partanı görübsə sən ötə vəziyyətdə idi bizim sinifdə. Yenə da amıq gələn gedən AU-ya yazırdısa. Yenə da amıq, nə olsun ki putulqada otursan, zaten oturursan. Bir dəqiqə, sən yəni sən məntiqindən belə çıxır, Murat. Murat, putulqa söhbətini sən soxdun. Gəlin də niyə mən hər yeri mən açıram, siz qoyluq eləyirsiniz. Elə sən atsan deyə biz tupoyluq edirik də, mən yolumu hazıram elə olanda. Özə burada loot mut var. Ədə, loot mut yox, bozduq hamısı. Aşıqı nə yandırırdınız? T düyməsinə. Axır ki, bir dəfə də septim açdı qapını. Ay, loot, loot, hanı loot. Ay, loot vecimə dökək. Blə! Bilmədən əzdim birinci, qıraqına gedək. Ay, blə, kimisə başını əzdim. Bağışda, brad. Allah rəhmət eləsin. Bu məktəbi qızlar poetahanı həmişə oranı görmək istəmişəm falan. Bilə! Ayda, signalization! Amıq, sən niyə palitdədin? Foy! Ay, foy! Deyə, keçir, get, keçir signalizasiyanı. Haradadır signalizasiya? Tap. Antizin tap, hə, vecinə döyə, antizin tap. Tap, getdik burdan. Abla! Gəldir, gəldir. Dərdə baxdın, ha. Abi, burada loot mut var, gəlin açın hamısını. Antizin zat vecimə döy. Ay, vurdular məni. Aylə, antizin bunların içindədir. Amı kölümün antizin tapıram. Axtarın antizin. Hala, nə antizin, nə danışırsan? Antizin tapmaq üçün buradayıq da. Qabağa gəl. Mən antizinizə tərləmirəm, mən adam öldürmək üçün gəlmişəm bura. Şap başaraq da. Güllə verir. Alıram da, yəni adam üstündən çıxmır. Nəbsə oldu, çıxsaydı zor olardım. Bələ, yuxarıda insanlar gözləyir bizi. İrəli getmə hamısın qırım da. Zombilər var burada, şu insanlar. 100 zombilər sizlikdir. Hə, gəlin qabaq zombi vecimizədir. O, aha. Kitabxana, yes. Və adam, adam, adam. Məni vurus. Yoxsa siz döyüsünüz. Mən zombi, ay zombi demiş, adamıymış. Alayla da geyinə bilər ki, zombi ilə adam eyni oxşuyur. Medkit götürdüm birinin üstündən, uff. Afsu, burada da antizini axtarın.
Açar var. Başka da iş ne? Aha. Yox. Elə aha elədən ki özüm sıçdım. Sevindim, elə bildim tapdıq. Yoxdur. Hər yer axtardım da, nə oldu? Ah, tapdım deyəsən. Tapdım, yox. Ha, tapdım, yox. Tapdın? Yox, sən dediyini təkrar edirəm. Niyə? Aha. Deyəsən burdadır, başqa yerdə ola bilməz. Avso tapdım qəşəng. Şo qaqanı zürəkdir, öpün qaqanıza. Öpürəm burdan. Nə deyir? Deyir, açar tap. Avso gəl, qapını açdım. Yox. Açar tap, sonra aç. Ala, Ceyd də elə dedi ki, padvalın açarını. Girəcəyi. Mən də bu bildiyi də. Aptın amma açar. Tapdım. Ən başda onu tapmışdım, gəlin. P. Sən elə ən başda onu tapmışdım. Obraş Ceyd yenə bizi buraxdı tə. Zombi. Gəl getdik, gözlətməyək. Ceydimizi gözlətməyək. Bla, ay kök də partladı mən aşağıda, tez ol. Elə yaxşı oldu, bax getdim partladım. Amma mən sizin kimi dayanmıram da. Bir necə mənə sağaldın, nə olar 20 saniyə. Öpəyişin, brat öpəyişin. Mən ya tuvaletə girdim. Mən ya səni izlədim. Ala, sağal. Ooo, bırak. Yazıq. Bu bile su. Sudur bura. Partlayacak. Axırda zorla kaçtım 30 HP ile. Arkamızda gelir, arkamızda gelir. 10 HP'm kaldı. Brat, nahaq sağaltdım mən sən. Gəlin. Amma sizi gözdürəməyin. Ajidaniyə drugih igrakov. Orada otaqlar vardı, onları yoxlayaq sonra. Ha, gəldim. Gəl babaş, gəl. Su. Aha, qızlar. Çinməyə girir. Qabili basmayın, ha, döyürəm. Təzə zombi görürəm orada deyəsən. Yox, qız imiş. Oho. Kimməhəd, o şey bu. Stöyüdür, pis stöyüdür. Bu da buna qara qot olardı, təzə şeydir. Black full light matter. Məzələnirlər, bombalar. Elə? Explosives dedim da. Az danışda, qəhrəmanlıq vaxtı deyil, götür get. Hayda, kızın danışıqları mələ başlayalım. Biz 3 nəfərik, sən 1 nəfərsən, çıx get burdan. İndi qız bilmir də, 3 nəfərik. Belə bir sual var, 3 nəfərik kimi. Yox, eləmə, bilirəm sualın ardını. Söz ver ki, qaydasın deyir, eşitdin. Qaydasın. Hayır, yox, deyir ki, söz ver ki, rahim olara verməyəsin də, belə. Elə bir şey deyir. Qoymazsan ki, rahim olarla geçsin. Yaxın durmayın adamları. Nə silah bunu da? Növbəylə. Ölə, Mak, qabağımda sıyırsan, 50 dənə güllə işlətdim bax indi. Zor eləyəm. Pox, onu get qabaqda, get. Mən də öldürmək istəyirəm. Get, öldür, get. Ay, Makı qaldırana söymüşəm, get. Yaxşıda mırtdaşdıq. Get, buyur, get. Mırtdaşdıq bəs! Get. Gəlin bura. Əfsəl, leave the school. Yey, məktəb qalqasıdır. Bura açılırmış. Nələr var burada, heç nələr. Heç nələr. Prosta kurq vur sən ətrafda. Qamsaz o. Sunla o. Slam şeylərdə nə? Millionaire from Slam kiloslar. Bax, Ceydlə təpişmə məsələ kirləm, maraqlı gəldi. Nədir Slam? O bilə, təzə zombi. Sənə. Parkurist bu. Gecə.
Mən tez kamufle, tez kamufle. Ama biz dalaşmayacağız, kaçaq buradan tez. Qaçdı, ama korkmak idi, kaçdı bizden. Şey ne de? Aaa! Dönler! Burada yarışma eləmiyorlar kim birinci başına çatsa. Deal with these explosives, okay? Okay, listen. I'll give the explosives to Said and you talk to Rahim. Make sure he stays away from that hive. Will do. Don't worry. Don't worry? Bir de nasıl gördü məni, fişo. Aa, Night Survivor, nətər yani? Çıxan kimiz, fişo? Ama mən sizin əvəzinizə çatacağım, ara bunu vurarsınız. İşinizde olun. Ay, Allah. Hala, Night qutardı, sən nə danışsın? Nahitdən söhbət getmirir, siz yavaşlasın. Dəqiq. Gəl, sən keçməyim də. Bura, sən mən keçə bilərsən ancaq bir səbəbdən. O da ki, sən oyuncu yorulmur deyə. Məndən çox olur. Allah, mən dayanıb herbi yığıram, geçsən. Yəni, yeganə səbəb. Hədi, yaxşı. Zeyd indi bizə nə hədiyyə eləyəcək? Zeyd dedi ki, bəs götürməsəydik bir dənə başqa bir opsiyon. Hədə indi buna başqa bir vacib. Sən götürün şifti məni kim aparırsan, hə? Bəlaj edin məni. Saat neçədir? Bəliyyə. Mədə da 10 deyilir. Saat 9-da. Biziz niyə bəliyyə deyirəm? Çünki oba bağlıdır ucu. Obada sevdiyim sips var. Hansı? Adazu. Ayda ada çok duzludu ya. Çok zor tipsdi. Zor diye ama duzludu. Lezzet edir. Hatta Max'a öpürəm ki elə bir zövq olsun. Ama o şey götürəmməyəcəm. Aa ada zor. Ada zor. Ne şeydi? Abi la ada zor yok ya bilet. Ma tipsim var ya bizimki. Ay tipsim lezzetlenmir ma. Yok ya daha da pis tövbe. Burası çok yiyende. Mesela bir patikanı tək yiyende. Uca ağzımda elə şeylər olur, elə bir ximikat yemişəm ancaq. Elə Lace'dan sonra da ürəyim bulanır. Elə Adazudan yaxşısı yoxdur. Adazua ürək. Duzlu falan da deyil. Duzlu deyil, çox duzlu deyil. Beyni bastı, saxlayın gəlin. Bəlkə sən başqa Adazuzu yiyibsin, nə bilim. Göbərtli dalaylıq deyirsən ki. Adazunun 50 dənə dadı var. Mən göbələhli yemişəm. 50 yox, 3 dənə. Mən ən çox xoşladığım pendiridir. Mən göbələhli yedim, qırdız. Mən göyərtili. Göyərtili pis, yaxşıdır belə. Kəkotu ilə belə. Ya ürəkdir, uyda, ürək. Burax, mən şəxsən göbələhli. Babaş, beni sıx. Babaş, beni sıx ki, mən gedib adazumu ala bilərəm. Yes. Ala, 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 bu xiyarın istədiyi olacaq. Gedəcək partlatmağa yuvanı. Ayda, lazımdırsa qışda marojna. Uyda, yaxşı da. Gəl bir dənə həlli bilirəm, bunu yıxıdaq hər şey həlli. Gəl, sürüşdü öldü ha. Ha, çox. Biz də izlə işləməmiş. Çox içmişdi. Xilas eləmək istədim, alınmadı. Amma qıçıqla misiya istəyirəm mən, bununla yox. İşte orasında bu Ceydin kardeşidir da burad. Ceydin ürəyindən yol, Rahimin ürəyindən yolundan keçir. Burad yox, mənə Rahim lazımdır. Bəlkə sənə Rahim lazımdır, mənə şəxsən Ceyd lazımdır. Burad Ceyd bunun kardeşidir, ev bacısıdır. Burad mən yəni heç nə demirəm ha, yəni tolerantım mən. Rahimlə istəyirsənsə oynamaq, Rahimlə oyna. Gəlin biriniz Rahimlə oynasa, biriniz Ceydlə. Babaş da Cafarla. Mən də çəkərəm. Oy, bir evrəyə bağırdım. Mən videoya çıxacağam. Amma eləyək sev, yoxsa eləməyək sev. Ayda, tut-tut qaldı, 1000 xal çatmır ki, grappling hook-u açım. Nə hook-u? Allah, burada şey var da, qarmaq açsın, divardan divara tullansan. Nə qarası olacaq, deyən görüm. Allah, burada həkimlə danışmalıyıq, həkimlə danışıq, gedək həkimlə danışaq sonra. Həkimə danışıb pauz verək. Gəl. Mən də biraz şey açdım ki, dövüşəndə daha az yorulur. Gəl, qərimi. O. Skip elə bunu. Ha, skip eləmə, təzə zombi haqqında məlumat verir. Epoch yer. Ha, Zeyd dövüşsə skip elə, Zeyd dövüşsə skip elə, çox. Ay, nətər yanıq adamlar sizə, karantin vaxtı, bak, şey lap yanıq. Qama, qama, karantin vaxtı.
Karantinadan əvvəl deyil, heç bu iki yadıma çıxdı, pardon. Güya deyildi, palt eləmiyim. Nə palt eləmiyim? Sus da! Öl elə. Olale, olale. Çıxıdım bu kumulay. Çıxıdım bu kum. Şıkı baba baba. Şıkı şıkı baba, şıkı şıkı baba. Şıkı şıkı baba mullay. Baba, şıkı şıkı. Şıkı şıkı baba. Şıkı şıkı baba mullay. Her zaman sanar da eşitmiş. Ama zaman. Aa, ona eşitmeme yollar. Şıkı şıkı baba, şıkı şıkı baba, baba, şıkı şıkı. What can I do for you? You can do for me now. Vermemiş bak. Bla. Erection? Erection işittim senin. Maktadlan sana. Aa, çok yanıklı. Otku kapsedirem bugün. Yatmamışlar evvel iki kapsu falan. He, burada da Vaskritasyon'un znak var. Demek burada kimse misiye verir. Dapalın teline. Gəlin, aa, side quest verici bize. Ala side quest neyin insan, gel gettik. Okay. Save elif çıkmırdı, oynuyoruz. Okay, had a begun, begun. Aha. Appear at night and can be found there finding grounds marked on the map. If you are extra careful, they are easy to get. Both feeding grounds are usual. Abi sana deyir. Deyir bunlar pusildir. Gece vakti bunlar görende kaçırılır. Ha da işte orasındadır ki o obisler yoktu. O yeka şeyler. Onlar koruyor. Mamaları da böyle. Aa, eve kalkabilirler mi? Abla, öldüm he! Ala öldüm! Ala orada light trap var, onu aktif et. Ala, ala, ala! Bla, bla! Light trap oradadır. Çölde, çöle çıkan kim light trap'dı? Beni basa saklayasın orada. Haa. Tez kurtlar taktım. Buna bak, ona vid fasonuna bak. Eve girdi bak, uğraş. Gir ayağını soyun. He. Aa, tapansayla bir tane vurdum. Üçü, ne günlerdi? Bayağı da ben döşürüm, diğer tapansayla bir tane vurduk. Ay yok, sen başka yerdesin. Başka yerdeyim ha. Zombilerin meyitlerini erliyirsen sen. Yok. Ver, raşe zat verir, can zat verir. Elle. Bu oyun bildiğin adama nekrofilliği öyledi. Elle. Pul çok verir ha, gece bak. Vurda la. Oğraşa bak, ağzından iyi gelir. Aha, vurdu, yıktı. Arkadan bir koydu, kabaktan bir koydu. Al al al. Brat, light trap aktiv elə, gəl məni xilas elə. Xəritədə bu nöqtə qoymuşam. Ora gedib o mavi rəhdə olanı öldürməliyik. Yaşıl rəhdə. Gecə vaxt dropa getməmiş elə biz indiyənə kimi. Yox. Bir dəqiqə, mən hara desən gedə bilərəm. Hara dur ha. Gedirəm mən, çıxdım sonra. Brat, xəritədə nöqtə qoymuşam, xəritədə nöqtə qoymuşam. Onunsa sən demə, gecə oranda şey olmur, point getmir. Bu da dəhşət qaranlıq buraya. Sattım ah ben, buraya şey yoktu. Orada yaşıl o düğmelden olmalıdır. Taptım. Onu vur öldür. Öldürdüm. Vay eyla sen bak.
Ətrafında adam var, ehtiyatlı ol. Yox da, şimdi ben İndi gel onun üstündən şey götür, nümunə götür. Ay bilə, ətraf çoxdur gözdə, mən gələk kamufləz olum. İndi gözləmən evə qaydım. Səndə kamufləj var idi, axı düz deyil. Səndə kamufləj olanda asandı. Gözlərinin qabağından keçirəm, oxulaşdı. Burası çox qalmırdı, təəssüf ki. Gələk tez-tez yeniləyəsən. Qaydım indi. Allah, Apple telefonları kimdir, nə? Qaydıram, avcı. Beni vurub qaydarsan, da üstə. Aha, hey. Tapa bilsəm.